Bəs Gəncə Dövlət Filarmoniyasının rəhbəri olduğunuz dönəmdə eşitdiyim qədər ara musiqiçilərinin orada konsert verməsini istəməmişsiniz. Qarşılanmamışsınız. Amma bir sənətkar olaraq düşünmüşsünüz ki, daha gözəl sənətkarlar burada iştirak edir. Və hətta deyəsən, Damla ilə bağlıdır. Saytların yazdığından çıxış eləyirəm. Özümdən yəni demirəm. Damla ilə bağlı, musiqiçi oxuyandır da, yəni bilirlər. Damla ilə bağlı da deyəsən, nəsə bir insident yaşanıb ki, üç nöqtələr. Yox, elə bir şey olmayıb orada, o yalan bir sözdür. Orada klasik konsertlər də var idi, orada festivallar da keçirirdi. Bursa Simfonik Orkestrinə gətirmişdim, Azərbaycan, həm olmasın, bu olsun, arşı, hər şey. Yəni, nədən filarmoniya deyəndə ancaq klasika yada düşməlidir. Amma istəməmsiniz də ara musiqiçiləri. Niyə olmasın ki? Niyə olmasın ki? Allah. Bəs Damla ilə bağlı nə idi? Elə bir problem olmamışdı. Sadəcə olaraq orada bir neçə adam var idi ki, onlar sponsorluq eləyirdilər özləri. Dedim, onu Damlanı gətirmək istəyirik konsertə. Dedim, gətirin də, buranın arendası var, işıq pulu var, nə var, verin. Onlar da qonorarın özünüz ödəyin, gətirin konsert verin. Azərbaycanlıdır demokratik ölçəyi. Onlar da gəldi, özləri arendasını da götürdülər, onun qonorarını da verdilər. Verdi mi konsertini? Konsert verdi. Yəni, sizin işdən getməlisiniz. Səbəbi Damla? Səbəb deyildi. Orada mən biləndə, gəmi orada 150-yə yaxın bilet satıldı. 850 yerdən. Sonra özləri öz adamlarını gətirdilər, doldurdular. Damlanın konsertinə 850 yerdən 150 bilet satıldı. 150-170 bilet satıldı. Nə danışırsınız? Aman, aman. Və doldurdular zalı. Konsertin verdiyi, onda iş mən Bakıda, Azərbaycanda deyildi. Onda mən Tehranda konsertdə idim. Şokdayım. Bəs yaxşı, ay fanat ordusu, Manaf bəy, ay fanatlar belə, ay partlatdıq filan. Gəncə Dövlət Filarmoniyası rəhbəri olmuş Samir Cəfərov mənim gözəl sənətkar, böyüksə. Mənim üçün doğrudan gözəl sənətkar. Yəni, rək mənim üçün yox. Yox, mən bilirdim ki, o insanlar zalı qura bilməzdən. 150 cəmi bilet satıldı. 150-170 ayağın bilet satıldı. Yəni, satılmadı bilet. Yəni, mən bilirdim ki, məsələn, mən Nurini aparanda oraq düşünürdüm ki, bilet satılacaq və bilet satıldı. Satıldı. Elnarı Abdullayevə mən apardım, bilirdim ki, bilet satılacaq, satıldı. Bu şəhərdən apardım 2 günlük, 5 günlük bilet satıldı. Yəni, mən bilirəm ki, kimi aparsam, mən onda azdan çox oldum, bu sənətdə varıq da. Yəni, vokal da, opera da oxuyuruq, toy da oxuyuruq. Damlanın, bilet satılmadı. Yəni, o dövrəmdə elə oldu. Maraqlıdır. 5 saat daha nə deyək? Ondan sonra bəzi müğənnilər də istədi, gəldilər konsert vermək istəməyə. Adlarını deməyəcəm. Mən dedim ki, sizin burada biletiniz satılmayacaq. Sadəcə o da siz İnstagram popülarlığını qazanmış adamlarsınız. O həmən adamlar da boş beşər adamlardır. Sizə layiq atır. Yəni, Gəncə əhli izləməyəcək. Gəncə əhli çox qədim, hər şey Gəncədən başlayır. Bəli. Orada köçdü insanlardır, onların nəsilləridir. Çox köçdü insanlar var, nəsillər var. Mən sizə deyim, mən orada 4 gün festival keçirildi orada, Zərifə Əliyev adına beynəlxalq festival. Yəni, insanlar gəlirdilər, qulaq asırdılar. Orada Muğam müsabiqənin qaliblərinin konserti oldu. Arif Babayevin yubileyi oldu, bilet tapılmırdı. Yəni, Mənsum müəllim getmişdi təyyar, yəni, sənətkar olan insanlara özləri bilet alırdılar, gəlib oturub baxırdılar. Bravo.